paytaxtın Səbail rayonunda müvəqqəti yaşayan Böyük Britaniya vətəndaşı Alon Newbin Cameron polisə müraciət edərək bildirib ki, qaldığı evdə qapının açıq olmasından istifadə edən naməlum şəxs onun içərisində 250 manat pul, bank kartları, sənədlər olan pul kisəsini və bir ədəd iPhone 12 markalı telefonunu oğurlayıb. Şikayət ərizəsi daxil olan kimi Səbail rayon polis dairəsinin 9-cu bölməsinin əməkdaşları tərəfindən hadisəni törədən şəxs və ya şəxslərin axtarışlarına başlanılıb. Bölmə əməkdaşlarının qısa zamanda isti izlərlə keçirdikləri əməliyyat nəticəsində həmin hadisəni törətməkdə şübhəli bilinən iki xanım saxlanılıb. Onlar ifadələrində etdikləri cinayəti etiraf ediblər. Zərər çəkən xarici ölkə vətəndaşı oğurlanan əşyaların qısa zamanda tapılaraq ona geri qaytarılmasında göstərdikləri operativliyə və onun müraciətinə belə həssas yanaşdıqlarına görə polis əməkdaşlarına təşəkkür edib. Çox sağ olsunlar. Başıma gələn hadisədən sonra gəldilər və itirilən əşyaları tapdılar. Oğurluq edən şəxsləri çox sürətlə tapdılar və istintaq aparılır. Azərbaycan polislərinə təşəkkür edirəm. Qeyd edək ki, həmin şəxslərdən oğurluq yolu ilə əldə etdikləri mobil telefon, içərisində sənədlər, eləcə də bank kartları olan pul kisəsi aşkar olunaraq sahibinə geri qaytarılıb. Saxlanılan şəxslər barəsində Səbail rayon polis idarəsinin istintaq bölməsində araşdırmalar davam etdirilir.